Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zil düyməsini açmağı unutmayın. Azərbaycan əskərləri Cıdır düzündə yallı gediblər. Yeni Sabah xəbər verir ki, bununla bağlı sosial şəbəkədə görüntülər yayılıb. Qeyd edək ki, əskərlərimizin rəqs etdiyi yerdə vaxtı ilə sərxoş Nikol Paşinyan yallı getmişdi. Azərbaycan ordusu bununla da bir daha sübut etdi ki, bu torpaqların əsl sahibləri onlardır. Azərbaycan illik işğala son qoyan Azərbaycanlı qardaşlarımızın qələbəsini qeyd edirik və sevinclərini bölüşürük. Yeni Sabah xəbər verir ki, bu barədə Türkiyə Milli Müdafiə Nazirliyinin keçirdiyi mətbuat konfransında bildirilib. Tədbir zamanı noyabrın 10-undan başlayan sülh sazişi ilə Ermənistanın işğalının sona çatdığı və Azərbaycanın doğma yurdu olan Qarabağı azad etdiyi, noyabrın 11-də isə bölgədə atəşkəs rejiminə və bütün hərbi əməliyyatların dayandırılmasına nəzarət həyata keçirmək üçün Türkiyə, Rusiya birgə mərkəzinin yaradılması ilə bağlı anlaşma memorandumu imzaladığı Müdafiə Nazirliyində birgə mərkəzin işinin təşkili ilə əlaqədar prosedur və prinsiplərin Rusiya Federasiyası ilə müzakirə olunduğu nümayəndə heyətlər arasında ilk görüşün dünən keçirildiyi, bugün də davam edəcəyi bildirilib. İmzalanmış atəşkəs müqaviləsindəki şərtlərin yerinə yetirilməsini, işğal olunmuş bütün ərazilərin Azərbaycana qaytarılmasını, bölgədə sülh və əminamanlığın bərpası prosesini yaxından izləyəcəyimizi, güzəştə getməyə imkan verməyəcəyimizi və ehtiyac olarsa tərəddüd etmədən Azərbaycan hər cür dəstəyi göstərəcəyimizi bir daha vurğulamaq istəyirik. Azərbaycanın mübarizəsi bizim mübarizəmiz, sevinci sevincimiz, kədəri kədərimizdir deyə tədbirdə qeyd olunub. Müzəffər milli ordumuzun son 44 günlük savaşı sayəsində Azərbaycan Respublikasının işğal altındakı torpaqlarının böyük bir hissəsini azad etməsindən və Ermənistanın işğal altında qalan daha 3 rayonumuzun ərazisindən qəsbkar qoşunlarını çıxardacaqları barədə məlum 3 tərəfli razılaşmaya imza atmasından sonra, eləcə də bölgəyə Rusiya sülhməramlı qoşununun yığdırılmasından sonra ictimaiyyətdə bir sıra əndişələr yaranıb. Belə narahatçılıqdan biri də keçmiş Dağlıq Qarabağ adlanan ərazidə Milli ordumuzun tam nəzarətində olmayan Xankəndi, Xocalı, Əsgəran, Ağdərə, Xocavənd ərazilərində Azərbaycan idarəçiliyinin necə qurulacağı ilə əlaqədardır. Yeni Sabah xəbər verir ki, mövzu ilə bağlı açıqlamasında 1989-1991-ci illərdə isə Xankəndidə keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti Daxili İşlər İdarəsinin rəis müavini kimi çalışmış istefada olan polis polkovniki Sadir Məmmədov bəzi məsələlərə aydınlıq gətirib. Əvvəla inanmıram ki, indən belə ermənilər arasında Dağlıq Qarabağ adlanan əraziyə çox qayıdan olsun. Uzaqbaşı Ermənistanda və ya xarici köçüb orada yaşamaq imkanı olmayan az sayda erməni qayıdan. İkincisi də, cənab prezident Ali Başkomandan İlham Əliyev açıq şəkildə bəyan etdi ki, Azərbaycan vətəndaşlığını qəbul edərək Qarabağda qalacaq ermənilərə heç bir status verilməyəcək. Odur ki, Xankəndidə də, Xocalda da, Əsgəranda da, Ağdərədə də, Xocavənddə də, Bərdə, Kürdəmir, Ağdaş rayonları kimi Azərbaycan Respublikasının idarəçiliyi olacaq. Yəni, buradakı polis də, təhlükəsizlik, icra strukturları da öz müstəqil dövlətimiz tərəfindən qurulacaq. Üçüncüsü də, Xankəndinin adının rəsmən dəyişdirilməyəcəyini, yəni elə Stepanakert qalacağını ehtimal edənlər savadsızdılar. Çünki ən azı onu düşünmək gərəkdir ki, Stepanakert 1918-ci ildə Azərbaycanın müsəlman türk əhalisinə qarşı genosid həyata keçirmiş, 100 minlərlə soydaşımızın qətlinə bais olmuş Stepan Şamyanın adı verilib. Kimlərsə düşünürsə ki, Azərbaycan dövləti öz tabelçiliyində olan tarixi şəhərdə bir qaniçənin adının qalmasına razı olacaq, onlar savadsızdır deyə 1991-ci ildə Xankəndini sonuncu tərk etmiş rəsmilərdən biri olan keçmiş polis polkovniki vurğulayıb.
44 günlük müharibə dövründə Ermənistan tərəfi bir neçə dəfə Heydər Əliyev adına beynəlxalq hava limanına inən sərnişin təyyarələrini vurmaq niyyətində olub. Yeni Sabah xəbər verir ki, bu barədə Kaliber YouTube kanalı məlumat yayıb. Xəbərdə qeyd olunur ki, Ermənistan bu məqsədinə çatmaq üçün S-300 Zenit raket komplekslərindən istifadə etməyə cəhd göstərib. Düşmənin niyyəti Ukrayna səmasında Malayziya sərnişin təyyarəsinin vurulması ssenarisini həyata keçirmək olub. Belə ki, Ermənistan təyyarələrin vurulma trayektoriyasını elə seçməyə çalışıb ki, insidentin səhvən Azərbaycanın törətdiyi versiyası ortaya çıxsın. Ermənistanın Xarici İşlər Nazirinin Mavini Şavaş Köçəryan işdən çıxarılması ilə bağlı ərizə yazıb. Yeni Sabahs xəbər verir ki, bu barədə Mediaport Telegram kanalı bildirilib. Qeyd edilir ki, hətta Xarici İşlər Nazirliyinin yüksək vəzifəli şəxsləri ərizənin son variantı ilə bağlı xəbərdar edilməyib. Ərizə hələ rəhbərlik tərəfindən imzalanmayıb. Qarabağ münaqişəsi bölgəsində əldə edilən atəşkəs razılaşmasına əməl olunur. Toqquşma yoxdur. Yeni Sabah xəbər verir ki, bu barədə Dağlıq Qarabağda Rusiya sülhməramlı qüvvələrinin komandiri general-leytinant Rüstəm Muradov video müraciətində bildirib. O deyib, 3 dövlətin rəhbəri tərəfindən imzalanaraq noyabrın 10-da saat 00-dan qüvvəyə minmiş razılaşmalar bugün tam şəkildə yerinə yetirilir. Əsas odur ki, təmas xətti ərazisində hər növ döyüş əməliyyatları dayandırılıb. Atəş səsləri gəlmir. Vəziyyət yavaş-yavaş sabitləşir. Təəssüf ki, Minsk qrupu nədənsə münaqişəni həll etməyə qadir bir quruluş kimi qəbul edilirdi. Bir çox rusiyalı mütəxəssis və siyasətçi də belə düşünürdü. Minsk qrupundan imtina etməyə çağırdığım üçün məni qınıyırdılar. Yeni Sabah xəbər verir ki, bu sözləri Rusiya Dövlət Dumasının MDB məsələləri, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə Əlaqələr Komitəsinin sədri Leonid Kalaşnikov Azərbaycan, Rusiya və Ermənistan tərəfindən imzalanan bəyanatla bağlı fikirlərini mediaza şərh edərkən bildirib. O, bunun çoxdan gözlənilən olduğunu vurğulayıb. Başqa necə olmalı idi ki? Xüsusilə Fransa münaqişə tərəflərindən birinə dəstək olmaqla əsl simasını göstərdi. Elə ABŞ da konkret bir mövqə tuta bilərdi. Sadəcə onlar bu hayda deyildilər. Bəs bu əlaqə qrupu niyə saxlanılmalıdır? O, Rusiyanın bu formatda münaqişənin ədalətli həllinə təsir göstərə bilmədiyini qeyd etdi. Yaxşı ki, bu həll oldu. Amma heyif ki, böyük qurbanlar bahasına. Təsəvvür edin ki, məsələ yenidən Minsk qrupuna həvalə edilsəydi, nə baş verir? Sonsuz görüşlər, söhbətlər, süründürməçilik. Bunların hamısı Rusiya və Azərbaycan prezidentləri mükəmməl anlayırdılar. Ancaq Ermənistanın baş naziri Nikol Paşinyanın simasında üçüncü tərəf başa düşmürdü, deyə rusiyalı deputat vurğulayıb. Ermənistan baş naziri Nikol Paşinyan müdafiə və xarici işlər nazirləri David Donoyan və Zöhrab Natasakanyanla, həmçinin silahlı qüvvələrin baş qərargah rəisi Onik Gasparyan və silahlı qüvvələrin baş qərargah rəisinin mavini Karen Abramyanla görüşüb. Yeni Sabah xəbər verir ki, bu barədə baş nazirin mətbuat katibi Mani Qvegoryan Facebook səhifəsində yazıb. Görüş zamanı Dağlıq Qarabağ ətrafındakı vəziyyət müzakirə edilib. Dövlətimizin, xalqımızın, ordumuzun gücünə, qardaş və dostlarımızın dəstəyinə arxayın olaq, amma ehtiyatı da əldən verməyək. 28 ildən sonra Rusiya ordusunun sülhməramlı adı altında Azərbaycan Respublikasının beynəlxalq miqyasda tanınan hüquqi tarixi ərazisinə Laçın dəhlizi və keçmiş Dağlıq Qarabağ adlanan bölgəyə daxil olması cəmiyyətdə müəyyən təşviş, əndişə yaradır. Bir daha təkrar edirik ki, dünyada və regiondakı geosiyasi situasiya 1990-cı illərindəkindən
tamamilə fərqlidir. Əvvəla, artıq Sovet imperiyası dağılıb. Azərbaycan 29 yaşlı müstəqil dövlətdir. Eləcə də Rusiya həmin qüdrətə gücə sahib ölkə deyil. İkincisi də, əgər Rusiya dolayısıyla Ermənistana dəstək verəsi olsa belə, bizim də arxamızda Türkiyə qardaşımız dayanır. Oxu24.com-un Qarabağın ürəyindən, Şuşanın girişindən əldə etdiyi son foto görüntülərdən birində də sanki mövcud reallıq əks olunur. Fotoda Şuşaya daxil olan yolun üstündə Şuşa yazılmış transparatın üzərində Türkiyə bayrağı aydın görünür. Amma diqqət etsək, azca sağda digər dirəyin üzərində üç rəngli Azərbaycan bayrağının da konturları sezilir. Rusiya sülhməramlarının bayraqları isə yalnız aşağıda, yolda, avtomobilin üzərində və yolun kənarındadır. Özümüzün Qarabağdakı son hədəflərə çatmaq üçün dövlətimizin, xalqımızın, ordumuzun gücünə, qardaş və dostlarımızın dəstəyinə arxayın olaq, amma ehtiyatı da əldən verməyək. Ermənilər məğlubiyyətə görə kimə borclu olduqlarını anlayırlar və bu səbəbdən Nikol Paşinyan bəyanatı imzaladığı gecənin səhəri ABŞ səfirliyinin binasında gizlənməli və oradan öz tərəfdarlarını dəstəyə çağırmalı oldu. Düşünürəm ki, istənilən halda Paşinyan hakimiyyətinin sonuna az qalıb. Noyabrın 10-undan 13-ün geri sayım başlayıb. Bu sözləri analitik məqaləsində Rusiyalı jurnalist Vladimir Volkonsi yazıb. Jurnalist qeyd edir ki, 2-ci Qarabağ müharibəsi Ermənistan üçün total məğlubiyyətlə başa çatdı. Paşinyan danışıqlara getməməklə və Şuşada rəqs etməklə müharibəni qaçılmaz etmişdi. Ermənistanın məğlubiyyətinin texniki cəhətlərini araşdıran müəllif yazır ki, ermənilərin köhnəlmiş hava hücumundan müdafiə və raket sistemləri puaların qarşısına çıxmaq, oxatanla plyomyot və avtomata qarşı vuruşmağa bənziyirdi. Azərbaycanı bu münaqişənin mütləq qalibi adlandıran müəllif daha sonra yazır ki, 44 günlük müharibədə Azərbaycan 1990-cı illərin əvvəllərində itirdiyi torpaqlarını geri qaytardı. Bundan əlavə, Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə qırılmış nəqliyyat əlaqəsini bərpa etmək imkanı yarandı.